18 may 2021-ci il tarixində Xarici İşlər Naziri Ceyhun Bayramovun Türk Dili Dövlətlərin Əməkdaşlıq Şurasının baş katibi Bağdat Amreyev ilə telefon danışığı baş tutub. Bu barədə Xarici İşlər Nazirliyi məlumat yayıb. Bildirilib ki, tərəflər Azərbaycanın Türk Şurası ilə əməkdaşlığı məsələləri, o cümlədən təşkilatın qarşıdan gələn görüş və tədbirləri üzrə fikir mübadiləsi aparıblar. Türk Şurasına üzv ölkələrin bu ilin payızında keçiriləcək zirvə görüşünə hazırlıq məqsədi ilə keçiriləcək görüşlər, o cümlədən Yüksək Səviyyəli Nümayəndələr Komitəsinin toplantısı və Xarici İşlər Nazirlərinin görüşü müzakirə olunub. Tərəflər həmçinin təşkilatın gələcək inkişafı məsələləri ətrafında müzakirələr aparıblar.